Azərbaycan dilinin qorunması və inkişaf etdirilməsi Azərbaycan Respublikasının dövlət siyasətinin əsas prioritetlərindən biridir. Bu baxımdan Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin əsas tapşırıqlarından biri dünya azərbaycanlılarının ana dilini yaşatması və mənimsəməsi üçün davamlı və unikal şəraitin yaradılmasıdır. Mənim göstərişimlə onlayn məktəblər artıq açılır və onların sayı da çoxalmalıdır, əhatə dairəsi çoxalmalıdır. Azərbaycanlıların yaşadıkları bütün yerlərdə onlayn Azərbaycan dili məktəbləri olmalıdır ki, bizim uşaqlarımız öz ana dillərini bilsinlər. Çünki 3-cü, 4-cü nəsil Azərbaycanlıların uşaqları artıq bəziləri ana dilini bilmirlər. Xaricdə yaşayan yeni nəsil Azərbaycanlıların ana dilində danışa bilməsi bizim ən böyük arzumuz və hədəfimizdir. Məhz bu amalı rəhbər tutaraq, ana dili Azərbaycan məktəbi layihəsi olaraq biz də işimizi daha böyük əzmlə davam etdiririk. Şad xəbəri nəzərinizə çatdırmaq istəyirik ki, Azərbaycan Gənc Müəllimlər Assosiasiyasının təşkilatçılığı ilə Ana dili Azərbaycan məktəbi layihəsinin ikinci yarımil üzrə qeydiyyatı artıq açıq elan edilir. Gəlin, övladlarımıza ana dilini sevdirmək və onları milli ruhda böyütmək üçün bu fürsətdən yararlanaq.